بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. وشيخ فوزان حفظه الله تمالي بو أسلندا محاضرة دي يعني لكتيا شيخين مسجدlerin birinde muhazeresidir, tekfir ve onun kaydaları. Ve şeyh deyir ki, hafizullah, elhamdülillahi rabbil alemin, ve salatu ve selamu ala nebikina Muhammed, sallallahu aleyhi ve sellem, ve ala alihi ve ashabihi, ve men tabi'ahum bi ihsanin ila yevmiddin. Hamdi sana eleyenden sonra Allah subhanahu aleyhi ve peygamber sallallahu aleyhi ve selleme salavat getirenden sonra, bu hansı ki, ədəbdəndir, ümumiyyətlə birinci mövzuya başlayanda, hansı bir mövzuya başlayırsan, bu ədəbdəndir, sünnədir ki, Allaha həmd eləyəsən və Peyğəmbərin salavat gətirəsən ona və ailəsinə və həmçinin də sahabələrdən razılığı bildirəsən ki, Allah Taala onlardan razıdır və s. Sonra deyir ki, şeyx, fəinnə mövdu muhimmun ciddən. وقد كثر الخوض فيه قديما وحديثا. شيخ مقدم الير deyir ki, bu mövzu çox mühüm mövzudur, yəni təkfir mövzusu. Və əvvəllər də, indi də, qədimdə də, indilərdə də bu mövzuda çox girişiblər, çox girişirlər və təbii ki, bilən də, bilməyən də. Və huva مضلته افهام. Yəni, çoxsu fikirlərində azıblar. Girişimi ilə ilə. Və məzəllətu əqdəm. Və qad yufti ilə tənahuri və təfərqül ümmə. Yəni, azmağa, çoxsunun azmağına səbəb olur bu. Yəni, qədimdə də və indiki vaxtda da görürük ki, şey deyir, bu mövzu çoxsunun azmağına, ümmətin bölünməyinə və s. səbəb olur. Ona görə şeyx deyir ki, ciddidir. Ciddiliyin bəyənliyir. Və buna görə. Ələ və huvam oldu. Hansıdır? Hansı mövzudur? Ət-təkfir və təbdi və təfsiq. Təkfir və təbdi və təfsiq. Yəni, təkfir təkfir eləmək, təbdi bidətçi demək və təfsiq fasiq demək. Bi qeyri elm. Elmsiz halda. Və basira. Yəni, elmsiz halda, dərin elmə malik olmadan adamı təkfir eləmək və ya bidətçi demək, kiməsə kafir demək, kiməsə bidətçi demək, kiməsə fasiq demək olmaz. Və li xuturətihi ihtəmmə bihil uləmə. Fəəllafu kutubən fi bəyani nəvaqidil İslam. Və hukmu murtəqibil kəbirə. التي هي دون تلك النواقض من أجل درء الحضر عن هذه الأمة وبيان الحق من الباطل في هذا الباب. Ona görə şeyh deyir ki, hafizullah, ona görə alimlər bu mövzuya diqqət eləyiblər, kitablar çap eləyiblər, kitablar yazıblar bu mövzuda və İslamdan çıxardan məsələlər bəyan eləyiblər, böyük günah sahiblərin bəyan eləyiblər, hansı ki, İslamdan çıxartmayan böyük günah əməlləri bəyan eləyiblər. Hətta ümmət azmasın və haqq batıldan ayrılsın, bilinsin. Və sonra deyir ki, rəhiməhullah, hafizəhullah, ki, lə yətəkəlləm fihi mən lə yuhsinuhu əv yədxul fihi mən lə yutqin davabituhu və usuluhu. Həmçinin alimlər bu bəyanı nə üçün eləyiblər? Hətta kim ki bu məsələləri yaxşı bilməyir, hətta girməsin, danışmasın bunun suna. Xüsusən də o adam ki, bu məsələlərin qaydalarını, üsulunu bilmir. O yətəsə hərfi şəniyi, mən leysə indəhu ghayrə alə dinilləhi fə tətəsərrəb əl-əqaid əl-fəsidə və nihəl-i dallə
إلى دين الله فيلتبس الحق بالباطل ويحسن على الأمة من ليس منها ويدخل في الدين ما ليس منه. فالشيخ رحمه حفظه الله بيانلير نجا دير كي bu məsələlər niyə üçün alimlər bəyan ediblər? Hər kəs danışmasın bu məsələ, xüsusən bilmirsə. Və ya bəzilər bu məsələyə belə yüngül yanaşarlar. Yanaşmasınlar deyə. Məsələn, elmi cəhətdən, yoxsa da sadəcə dinə cəfakəşliyi cəhətindən, qeyrət cəhətindən gətirdiyər, istənər, deyər, niyə üçün belə qutardı, bu belədir, bu belədir. Başlayar, yəni nəfsinə uyğun danışmağa. Hələ olmaz. Dabit, qaydalar, üsullar nəyə lazımdır? Hətta çıxmayasan, azmayasan. Yoxsa hər kəsin nəfsinə qalsa, adam istənəndə görsə nə gəldi deyir. Adamın havasına, xoş gəlməyən şeylər olur. Hələ deyil. Hələ deyil. Yəni, ona görə hökum verilmir. Hökum verilir insana, əhlüsünə var, cəman, şəriət qoyduğu qaydalarına. Və sonra şeyh deyir ki, Hafizəullah, və hədəl bəb lə yəcuzu ən yətəkəlləm fiyhi من ليس عنده علم ومعرفة وبصيرة. شيخ deyir ki, ümumiyyətlə bu təkfir məsələsi ağır məsələ olduğuna görə hər adamın bu məsələdən danışmağı düzgün deyil, xüsusən də elmi olmayan, bu vardı bəsirəti olmayan və s. Çünki məsələ ağır məsələdir. وَلَا يُحْكَمْ بِالْكُفْرِ إِلَّا عَلَى مَنْ كَفَّرَهُ اللَّهُ وَرَسُولُهُ. Və bir şeyin küfür olması yalnız Allah və Rasulü hansı o şey deyib ki, küfürdür, o da küfür. Yəni, bugün özümüzdən bir çıxardım məli, yəni bu da küfürdür. Çünki təkfirin şərtlərindən biri budur ki, küfrün şərtlərindən. Allah və Rasulü təkfir, küfür dediyi şeylər küfür olmalıdır. Və sonra deyir, وَلَا يُحْكَمْ bunu oxuduq, لِرْتِكَابِهِ نَاقِدًا min nawaqid al-islam al-mujma alayha min bayna ahli al-ilm. Və ona görə şeyx deyir ki, rahimehullah, hafizullah, bir şeyə küfür demək olmaz, yalnız Allah və Rasulu o şeyə küfür adlandırmasa. Və sonra misal çəkir. Deyir ki, rahimehullah, hafizullah, li-irtikabi naqidan min nawaqid al-islam al-mujma alayha bayn ahli al-ilm. Və məsələn misal çəkir necə ki İslamdan çıxardan məsələlər. Hansı ki alimlər onda ittifaqdılar, alimlər arasında ittifaqdır ki bu məsələlər küfrdür. Bu məsələlər küfrdür. Və mən thəmmə yəcbu aləl muslim ən yətəalləm qabulə ən yətəkəlləm. Ona görə hər bir müsəlmana vacibdir ki, danışmamışdan qabaq birinci öyrənsin. Və lə yətəkəlləm illə ən ilm. Və ancaq ilmlə danışsın. Cahilcəsinə yox. Və illə fə innəhu idə kəffərə muslimən yəkunu qad irtəkəbə cərimətəyn, azimətəyn ehdəhuma azam min al-ukhra. Əks halda. 2 dənə cərimə edir. Qarşısında 2 dənə cərimə olacaq onun üçün. Və biri o birisindən daha böyükdür. Yəni kim ki elmsiz, bəsirətsiz bir müsəlmana təkfir edir, bir müsəlmanı təkfir eləsə, 2 dənə cərimə girir. 2 dənə cinayətə girir, 2 dənə günaha girir. Və inşallah biz deməli, gələn dərsdə o 2 cərimədən danışacaq inşallah, davam edəcək bu risaləni. Allah şeyxə qorusun, Allah şeyxi sabit eləsin və bizi də sabit eləsin. Allah bizə işi faydalandırın etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.